Bəli. Və çoxumuzun haqlı olaraq da Füzuli yadigarı adlandırdığımız Əlağa Vahid. Və bunu da deyim ki, sənətkar özü dəfələrlə qeyd edib və öz qəzəllərinin birində də yazırdı ki, deyirəm əhli qələm Vahid əhv edərsən məni, böyük Füzulimizin yadigarı mən özümə. Həqiqətən də və bildiyimə görə 60-a yaxın qəzəli Füzuli qəzəllərini məsələ Əlağa Vahid tərcümə edibdir. Və bundan sonra ruhi sarsıntı keçir və ruhi xəstəxanaların birində yatıbdır. Bugün bu haqda geniş söhbət açacağıq və qonağımız da artıq bizimlə bərabərdir. Mavi ekranlarımızdan çoxlarla tanış olan bir simadır. ALB Aran televiziyasının dostudur, gözəl insandır, səmimi insandır və təqdim edim qonağımızı. Azərbaycan Yazıçılar Birliyinin üzvü, 5 kitab müəllifi şair Telman Hüseyin bizimlə bərabərdir. Bizim Bəli. Telman dedəmiz. Sabahınız xeyir olsun Telman müəllim. Sabahınız xeyir olsun. Necəsiniz? Minnətdaram. Yəni, böyük şairimiz, unudulmaz şairimiz Vahidin bu anım günündə, yubiley günündə məni dəvət eləmişsiniz. Bəli. Təbii ki, Telman dedəm, sizi dəvət etdiyi həm sizin şeirlərinizi bugün dinləyəcəyik, həm ümumiyyətlə Əlağa Vahid haqqında bizə məlumat verəcəksiniz. Bugün eyni zamanda Nərmən Həsənzadənin də doğum günündür. Bu haqda da söhbət açacağıq. Elə ilk olaraq istərdim başlayaq Əlağa Vahiddən. Bəli. Var sualların, yoxsa mən sualı ünvanlayım? Var, Samik. Elə isə buyur. İstəyərdim elə Telman dədə bizə Əlağa Vahid haqqında, Əlağa Vahidin yaradıcılıq haqqında geniş şəkildə məlumat versin və çox maraqlı bir məqam var Zamik. Mən istəyərdim ki, Telman dədə bizə müqayisəli bir şəkildə qeyd etsin ki, bildiyimizə görə bir çox ordenli, medallı şairlər var. Aha. Və hər zaman isə Əlağa Vahid sərxoş görünüşdə olubdur. Və onları fərqləndirən nədir? Bax, digər şairlərdən fərqləndirən nədir Əlağa Vahidi? İnsanlara sevdirən Maya nədir? Hanım. Əlağa Vahid anadan gəlmə şairidir. Bəli. Yəni, şairi var ki, sonradan qələm götürür, yazır, təcrübə əhəmiyyət çəkir. O anadan şair də olmuşdur. O Vahidin haqqında deyirlər ki, Vahid güyaki çoxlu şərab içi planlı bir. Bəli. 37-ci ildə siz bilirsiniz ki, çox çətin günlərdir. Heç nəyin üstündə biri bir danos yazan kimi həbs edirlər, güllələmiyə göndərirlər. Vahid özünü o şəkilə qoyurdu, güya ki, bu şərab içəndir, sərxoşdur, meyxanələr küncündə eləşirdi, özünü elə göstərirdi və o da onu xilas elədi. Bəli. Vahidin mən şəxsən görmüşəm Vahidi. Yəni, Vahidin hər addımı poeziya idi. Onun saçından, gözündən başından şeir poeziya tikilirdi Zamiq müəllim. Məsələn, ilk dəfə mən Vahidi Bakıda görəndə, onlar da deyim neçən ildə, 61-di, 62-ci illərdir. Bu, Nərimanov indi adlanır, Montin deyirlər Bakıda. Tramvay vardı, gəlirdi, fırlanırdı, bir də qayıdırdı. Gəlir fırlanma yerində xeylə dayanırdı. Cəmaat da sərnişinlərdə əyləşmişdilər. Bir də gördüm ki, hamı pəncərədən baxır. Nəyəsə qeyri-adi bir şeyə baxan kimi baxırlar, mən də boylarım baxdım. Tanımadım, görməmişdim üzünü. O televizorda qıt idi, az idi. Dedilər ki, Vahid gəlir. O arada Bakıya təzə Rusiyadan tramvay gətirmişdilər. Bəzəkli tramvay idi. O tramvayda əyləşmişdik. Vahid ağır-ağır addımlarla gəldi. Çox qəribə ağır yer, ləngərli bir yerişi vardı. Gəldi tramvayın qapısının yanına, bir baxdı, əlini atdı, tutacaqdan tutdu və ayağını qoydu, dedi, vay dədəm vay, bu da təzə tramvay. Yəni, Vahid həmin, inanırsınız, həmin günü o söz Bakıya yayıldı. O şairlər ki, yüzlərinə şiirlər yazırdı, biri yayılmırdı. Onun iki kəlmə sözü, o qafiyyəsi Bakıya yazıldı. Vahid belə bir iş görür. Hara getdim, o dedim ki, mən orada Vahidə görmüşəm. Sonralar Yazıçılar İttifaqında mən gördüm. Yazıçılar İttifaqına gedib gəlirdim. Rəhmətli Osman Sarıvəlli, xalq şairimiz. Bəli. Allah onu rəhmət eləsin. Çox humanist bir insan idi. Səmatovunun qardaşı idi, deyək ki, elə belə ən yaxın dostu idi. Bəli. Onun yanına gedib gəlirdi, mənə istiqamət verirdi, şeirlərimi yoxluyurdu, eləyirdi və onu orada gördüm. Osman Sarıvəlinin otağında gördüm. O vaxt mən yeni yetimə cavan idim, bir də sıxırdım. Süleyman Ustam o tərəfdən gəldi, Məmməd Rahim belədən gəldi. Dövrəyə aldılar, mənə elə gəldi ki, onlar hamısı mənə baxırlar. Əksinə ki, məni görmürdülər bəlkə də, fikir vermirdilər. Mən onları qulaq asırdım.
Vahid, məsələn, gənclərimizin yeni yetmə istiqamətli gənclərdən danışdı ki, onları irəli çəkmək lazımdır, kömək eləmək lazımdır. Vahid belə bir şəxsiyyət idi, insanlığı ilə yaradıcılığı bir-birini tamamlayan, bütövləşdirən şəxsiyyət idi. Maya xanım dedi ki, ordenli medanlı, valla xalq şairi və yaxud başqa orden, medal verilməklə deyil, gərək xalq tərəfindən sevilsin. Vaqifin, Vahidin dəfinin mərasimi o qədər möhtəşəm keçdi ki, bütün Bakı əhli onun arxasına gedirdi. Ondan əvvəl neçə-neçə xalq yazıçılarımız, şairlərimiz, yenə onlar da Allah rəhmət eləsin, köçdülər. O izdihamda olmadı. Yəni, Vahid belə şəxsiyyət idi. Təbii ki, Tirmanədə də, bax, Vahid yaradıcılığına bəhrələnən digər bizim gənc şairlərimiz olub. Bu gün də Vahidin qəzəlləri xanəndələrimiz tərəfindən oxunmaqdadır. Vahidi sevdirən onun qəzəllərinin belə deyək, bir qədər asan olması yoxsa onun asan olmağı ilə bərabər dərin məna kəsb etməyi idi? Mən o sual haqqında ümumiyyətlə öz-özlüyümdə Vahid haqqında çox fikirləşmişəm ki, Vahidi hansı sirdi Vahidi xalqa sevdirəm? Yəni, qəzəl yazanlar çox olub, tarixdə də, qədimdə də yazıblar, indi də yazırlar. Məsələn, Vahid xidməti çox böyükdür, məsələn. Niyə görə bir yazıcı şair iş növbədə xalqın dilini bilməlidir? Söz var ki, elə deyərsən ki, sözün eyni mənadır, ha. Səndən izləyər, belə heç xoşuna gəlməz. Söz var, sözü elə yumuşaldarsan, hərimləşdirərsən, sığarlayıb deyərsən ki, deyərsən, bu nə yaxşı sözdür. Vahidə belə dil var. Bizim Azərbaycan ədəbiyyatında ərəb dilindən sıyrılıb, fars dilindən sıyrılıb, onu tanıdan, xalqa ağzın sirrini hər dəm qılar, izhar söz, bu nəsirdir kimi, hər ləhzə olur, yoxdan var söz. Artıran söz qədrini, sidq ilə qədrini artırır. Kim nə miqdar olsa, əhlin eylər, ol miqdar söz. Dilimiz haqqında, Azərbaycan dili haqqında yazılan şeirdir. Amma Füzulidə ərəb əhatəsində olduğuna görə nə qədər Azərbaycan dilində yazsa da, orada görürsən ki, izafətlər var. Ərəb, fars sözləri, tərkiblər var. Bir qədər anlaşılmaz olur. Amma Füzulinin mövqeyini bu dana bilməz. Füzulu ilk dəfə Azərbaycan dilində poemaları yazan şairimizdir tam şəkildə o dövrdə. Amma Vahid neynədi? Vahid o dili... O dili Füzulinin özünü ustad götürdü, bəhrələndi, o dili elə durubdu, bulaq suyu kimi durubdu. Oxursan içində, sən deyir ki, sən zülfünü açdık, gözəlim, şanəsi mənim. Aydın dər ki, sən şəmini göstər mənə, pərvanəsi mənim. Biz bilirik ki, şəminin başına pərvanəm fiyat. Sən göstər, mən gəlim sənin başına. Fırlanım. Donanım ben. Məsələn, Füzuli dövründə yazan şairlərimizdə izafətlər məsələn deyir ki, səbadən Füzuli deyir, gül üzündə sümbülü pürpüçü tab oynar. Nə çüçün mövcülənmiş suda əksi afitab oynar. Bunu gərək ki, elmi cəhətdən lügətə baxasan, həm burada ərəb, fars izafətləri var, həm ana dilimiz var. Füzuli o çətinliyi ilə çıxardır dilimizi, onların içindən çıxardır. İləsi var, Şəbuycan tam bizim ana dilimizdədir. Burada deyir ki, səbadən gül üzündə sümbülü pürpüşü tab oynar. Ya səhər yelindən üzündəki tel, sümbül saçları deyir. Pürpüşü tab onu küləh vura, səhər yeli vura, saç üzündə oynayar. Nə üçün, necə ki deyir, suda deyir, əks afitab oynar. Suda da adamın şəkili düşəndə bir şey, su dalqalanır, mövcülənir. Şəkil də ana-bana gedir, bu şəkildə bəziyir. Amma Vahidin xidməti ana dilimizi təkmilləşdirməkdə, məsələn, gələcək nəsillər, indi bəzən görürsən, elə cavanlar var ki, klasiklərimizi biraz bəyənmirlər. Olay bir şey bağlı düşünmürlər ki, klasiklər ədəbiyyatda anadır, ana evdə layla deyir, ana dilini öyrədir. Ədəbiyyatda, yazıda onlar bizim şair analardır, şair dədələrdir. O dili durubdu, gətirdi, verdi bizə. Biz də indi görürsünüz, bu indiki şairlərimiz... Elə izafətlər, yabancı sözlər qatmırlar şeylərimiz. Onlardan gəlmədi, onların xidməti böyük. Bax, Əlağa Vahid belə böyük şairimizdir. O xalq şairi, mən institutda oxuyanda görüş keçirdik. Ələkbər Sabirin yubileyi idi.
İsmail Şıxlı rəhmətli bizə müəllim dərs verirdi bizə xarici ölkə ədəbiyyatından. Orada çıxış elədi. Dedi ki, orada oturanların əksəriyyət xalq şairidir, o məclis oturanların. Dedi ki, biz İranı aparmışdılar. 47-də mi, 46-də mi, 45-də mi bu illərdə göndərmişdilər, gedək orada görüşlər keçirək. Deyir, arazı o yüzü adlayanında orada biz post deyirlərdə dayanacaq. Orada qoca bir kişi vardı, oranın oturacağı. Deyir, bizdən soruşur ki, siz kimsiniz, nə yaxşı gəlmişsiniz? Deyir ki, Süleyman İslam dedi ki, biz şairlərik, gəlmişik burada şeir oxuyacaq. Deyir, o kişi şair sözünün mənasını başlayıb, deyir ki, hə, bildim, siz burada teatr çıxartacaqsınız. Elə bir şey, deyir, teatr çıxartmayacaq. Şairi deyir, hə, bildim, artistsiniz. Deyəndə, Əli Vəliyev deyir, Sabirin bir şiirini misal çəkdi. Dedi ki, köhnə müsəlman da Aşirvanlılar. Sabirin belə bir şeydi var. Deyəndə deyir, o kişi deyir, belə dükəldi, deyir ki, hə, mən onu yazan tanrım, Ələkbər Sabir yazıb. Boşda da deyir, şiir əzbərdir mi? Həmrədib deyir, onda biz başa düşdük ki, xalq şairi ordenlə, medalla deyil. Deyil, bəli. Sabir o vaxt, o ad, əsər yox idi. Sabir xalqın şairidir. Vahdin ilə xalq şairidir. Ordensiz, medalsız. Onun dəfni günündən danışım. Onun fəxri xiyabanı Sovet dövründə belə idi ki, bu partiyadan şiir yazmadı. Bəli. Stalinlə, Leninlə şiir yazmadı hələ Vahid. Şairlikdə kişi kimi gəldi, kişi kimi də getdi. Ona görə də onu fəxri xiyabanda dəfnini yazmamışlar ki, aparın, o birisi qəbristanlığa baxsın. Təbii, Telman müəllim, bu haqda geniş söhbət açacaq. Qısa fasiləyə keçid almalıyıq. Keçid alaq qayıdandan sonra yenə bərabər edəcəyik.
hayaliyle perişan etmişem. Öz elimle eşk mülkün görne viran etmişem. Bir vefasız gülden ötürü xare çok yalvarmışam. Her zaman bülbül kimi min ahü efgan etmişem. Eşkde yanmaqdan özge bir elamet görmedim. Könlümü pervane tek çok şem'e kurban etmişem. Eşk çövründen kurtarmak bir sağalmaz derdimiş. Mən bu dərdin çaresin ölməklə asan etmişəm. Məndən əvvəl yoxdur bir aşiq diyarı eşqdə. Eşq dərsin mən gedib məcnunə elan etmişəm. Bəli, yəni elan etmişəm, elan etmişəm. Teoman dədə, Əlağa Vahidin qəzəllərinin istiqaməti nə idi? Yəni bir şair kimi onu narahat edən əsas məqam nədən ibarət idi? Kızım Vahid həmişə azadlık sever insan olub, şiirlerinde, gazellerinde de. Esas bu sənəti, klasik sənəti, sənətimizi yaşatmaqdır. Yani Sovet hakimiyyəti gələndə o köhnəliyə demək olar ki, balta vurmaq istəyirdilər. Hatta tarı ləğv eləmək istəyirdilər. Ki tar, müşkü bilirsiniz değil mi? Mikail müşkü tar uğrunda canını həlak edib. Saza o kadar yabancı bakırdılar. Klasik şiir diyene üstten aşağı bakırdı. Deyirler zövqü yeri kalır. Biraz dəbdən kənar paltar diyene, klasik şiir əzbər diyene zövqü geri kalıp deyirler indi. Əlağa Kürçalının şiiriydi. Və bu sədləri Əlağa Vahid birincisi öz istedadının sayəsində saxlayırdı, qoymurdu. Və belə-belə şairlərimiz o Səməd Urğun, Səməd Urğun düzü partiyadan arada yazsa da keçirdi millilikdə, vətənpərvərlikdən, müstəqillikdən, üstü örtülü yazırdı. İndi o vaxt biz bura çümürdüyünü deyirlər ki, Səməd Urğun şeiri belə yazmayıb. Səməd Urğun yazıb ki, bütün arzularım gülür yarına, xəyaldan ilhamlar almamaq üçün, baxıram Leninin kitablarına, dəstədən geridə qalmamaq üçün. O vaxt deyirlər ki, yəni, deyirlər ki, görsəm. İndi deyirlər ki, bunu belə yazıb ki, yəni bu belə desinlər ki, bu da dəstədən geri qalmır da, bu da Lenindən şeir yazır. Saray şairləri. Sətr 6. Yəni dövrün tələbi bu idi, deyirlər. Tələbi bu idi. Yəni Səməd Urğun deyirlər onu tərifləmir, əksinə yazır ki, mən də elə belə gedirəm də. Səhrədən gedirəm. Yəni əvəzim yoxdur. Bax bu klasik ədəbiyyatımızı Vahid qəzəl janrını yaşatdı. Yəni qoymadılar mı? Qoymurdular. Qəzəl yazana pis baxırdılar, bəyə dediyim kimi muğamata, saza pis baxırdılar. Bu cəhətdən Vakün fədakar şairimizdir. Biz de klasikləri birdən görsən qarşı-qarşıya qoyurlar. Mən Ali Bəy Tokyanda Feyzullah Qasımzadə vardı, orta məktəbin 9-cu sinif kitabının müəllifləri idi. Akademik idi. Ona uşaqlar sual verirdi ki, müəllim, Nizami böyük şairdi, yoxsa Füzuli və yaxud Nəsimi böyükdü, yoxsa Həbibi, deyir də, ay bala, klasikləri qarşı-qarşıya qoymaq olmaz. Bir şey ki, klasik adı klasikdir, klasik latıncadır da bu dərəcə sözü, dərəcəli şair, da ondan katalog yuxarı yoxdur. Onu nətər deyim ki, bunu klasikdən aşağı yendirək, yobusunu yendirək. Hərəsinin öz dəsti xətti var. Hərəsinin öz dəsti xətti var, ona görə də xalqın ürəyinə, qəlbinə xopub onu çıxartmaq da olmaz. Məsələn, Füzuli hər şair haqqında şifahi xalq ədəbiyyatı öz münasibətini bildirmir. Mən bir ağı yerində oturmuşdum, belə bula asırdım, qadın çadırın verində uzaq olsun. Qadınlar ağlaşırlar, bir nənə deyirdi ki, Füzuli dərdəlindən dağa çıxır, deyirlər bəxtəvər yaylağa çıxır. Bunu xalq yaradı, bax Füzulinin qəzəli deyil. Gör Füzuli nə qədər təz eləyibsə, xalq onu bayatıya salıb, ağaya salıb. Yəni xalq qəbul eləyəndən sonra bunları qarşı-qarşıya qoymaq. Hərə öz dövrünün zamanı. Dahisi olub, bəli. Dahisi olub, o zaman da gətirib insanlarla birləşib ötürüb gələcək nəsillərə. Ona görə də bugün Füzulimiz də, nəsimimiz də və bugün bizim canlı görmüşük də, canlı klassimiz vaxtında. Əlağa Vahid bugünləri. Bəli.
Əlbəttə. Ben onu dediğim ki, zaman bir məqama toxmaq istəyirəm ki, Füzulinin qəzəllərini, 60'dan çox qəzəlini məsələ Əlağə Vahid tərcümə edibdir. Düzdür, Həmid Araslı və bir çox şairlər onu tərcümə ediblər. Amma ən anlayışlı dildə məsələ Əlağə Vahid tərcümə edib. Bax, bunun da çox gözəl sualdır. Əlağə Vahiddir. Bir də mən bu sənətdə Rafael olub, Fransız rəssamı. Yəni, sənətə vurğunluqdan gəlir. Füzulunu tam dərk eləyəndən sonra doğrudan da belə şey yazmaq olar. Bu nədir? Bu ilahi vericidir. Nədir? Heyrətləndirir. Heyrətlənməyən, heç kimi də heyrətləndirə bilməz. Bəli. Füzuli heyrətlənib, heyrət, ey bu surətin gördükdə lal eylər məni. Gözəli gördü, sən surətin görəndə mən lal oluram, heyrətlənir. Füzulinin vahid oxuyanda heyrətlənib. Mən misal ki, bir başqaları oxuyur, adiz gözlə baxır, başa düşmür, anlamır o dərki, o dərinliyi başa düşmür. O Füzulinin dərinliyini başa düşmür, heyrətlərindən sonra deyirsiniz ki, belə bu şəkildə olubdur. Rafael, Rafael həyat yoldaşı, cavan dünyadan gedinmiş, bilirsiniz, ən məşhur rəssamdır. Götürür, onun əksini çəkir. Canı ilə, qanı ilə, boya ilə çəkir, çəkir. Məhəbbət, sevgi, hər şey var onun içində. Hər şeyini qoyur, özünü çəkir. Belə divara sökür, az qalır yuxuluya da gecədir, çıxır. Gedir çöldə, bir fırlanır, qayıdır, gəlir, fikir dağılır, arı yerir. Birdən içəri girir, görür, yoldaş orada oturur. O qədər canlıcıb, o qədər ürəklə, qanla çəkib və ürəyə gedir, yıxılır. Elə bilir ki, o yoldaşı gəlib oturur. Öz çəkdiyi yadından çıxır ki, mən çəkmişəm, elə bilir ki, həmin yoldaşıdır. Bu sənətkarlar həmişə heyrətləndirirlər. Valla mən güclü, ən yaxşı bir şeir görəndə, oxuyanda heyrətlənirəm. Bir gözəllik görəndə heyrətlənirəm ki, Fətə Bərəkəllah, Əhsənül Xaliqin, Məhəmməd Peyğəmbir gözəlliyi görəndə deyib ki, Fətə Bərəkəllah, Əhsənül Xaliqin, Allahın yaratdığına min şükür. Bərəkəllah. Əlbəttə, bəlkə də elə məhz Vahid Qəzəlxan olduğu üçün, qəzəli bildiyi üçün və Füzuli vurğunu olduğu üçün, bax, bunu tərcüm etdiyi qəzəllər daha mükəmməl. Teleman dedə ola bilərmi? Yəni, bəlkə də adi insanlar belə tərcüm etsəydilər, bu gözəllikdə alına bilməzdi. Hətta o qədər qəbul edib ki, buna görə də ruhi sarsıntı keçirib və buna görə ruhi xəstəxanada yatıbdır. Hətta söylənir ki, Vahid məhz elə Füzuli qəzəllərini tərcüm edəndən sonra daha mükəmməl qəzəllər yazmağa başlayıb. Dərs alıb. Ustadıdır. Bəli. Amma Vahid Füzuli özündən gələn ustadlar deyil, özüdür. Burada da Vahid dərs alıb, öyrənib, amma özüdür. Bəli, özüdür. Yəni, təkrar eləməyib. Heç kimi o kişi təkrar eləməyib. Dinləyək. Fəxr etdik o gül, bəlkə bizim yarımız oldu. Tali bizə yar olmadı. Əğyarımız oldu. Aşıqlərə bülbül dedilər, biz də sevindik. Hər bir gülə verdikdə könül xarımız oldu. Durduq bir ümid ilə gözəllər tərəfində, mindən birisi bəlkə tərəfdarımız oldu. Sevdayı qəmi eşq idi sərmayəmiz əldə, Nə öylə xiridar, nə bazarımız oldu. Təkvir ilə zikr etdi bizi molla nümalar, Zahid dediyi cənnətə inkarımız oldu. Vahiddən bir qəzəl səsləndi. Və təbii ki, Teleman dedə, nə gözəl beytdir. Hər aşıqə öz istədiyi yarı gözəl. Hər bülbülə öz sevdiyi gülzarı gözəldir. Həm bu bir beytin tamamlanması və rədifin düzgün, doğru seçilməsi. Bundan sonra artıq ilqarı gözəl olmayanı istəməz aşıq. Can ver elə cananə ki, ilqarı gözəldir. Yəni, əslində, qəzəl çox çətindir. Bizim şeir yazan, yəni şairlərimiz... Çox vaxt görürsən, onların bir neçə qəzəli var. Sual edəndə niyə qəzələ az müraciət etmişsini söylüyür. Mən qəzəlxan deyiləm.
mən şairəm və sadəcə olaraq qəzələ də müraciət etmişəm. Ancaq qəzəlin yükü çox ağırdır. Niyə ağırdır qəzəlin yükü, Telman dedə? Bilirsiniz, bu qəzəl əruz vəznindədir. Yəni, o məktəbi keçmək lazım. Məsələn, 4 il bizə Mirzə Cavad əruz müəllim idi. 4 il bizə əruzu keçdi. 4-cü ildə onu mənimsəyib. İndi mənə kitablar gətir verirlər ki, kitabımı çıxıb yerim, mənim qəzəllər kitabı bu boyda nə təqdisini bilir, nə təfiləsini bilir. Heç nəyini bilmir, götürüb yazır. Nə hecadan hecadı, nə qəzəldir. Onu gələcək nəsillər oxuyacaq, qəbul eləməyəcək. İndi tayət şu, dostları oxuyar, dərəş, bəhbə, nə yaxşı yazmışsan. Bu sınaqdan çıxmalıdır. Füzulidə əruzun bir dənə nöqsanını tapmaq olmaz. Əruzu belə, məsələn, oxunuşu bizim kimi deyil, əruzu musiqisi var. Məsələn, bəhriləri var. Səri bəhridir, Həzəc bəhridir. Bəli, rəməl. Məsələn, rəməldir. Bunun oxunuş qaydası var. Məsələn, biz Füzulinin bir qəzəlini oxuruq, deyirik ki, nə yanar kimsə mənə ateşi dildən özcən, nə açar kimsə qapın, badi səbadan qeyirik. Heli oxunmur. O, çevirli əzqalış belə loru şəkildə verir. Nə yanar kim, əruzun yetişətini var, ha? Kim burada qalır, sə mənənin yanına keçir. Nə yanar kim, sə mənə ateşi dildən özcə, nə açar kim, sə qapım, sə qapımı sıyadır. Qapım badi səbadan qeyri. O, əruz musiqili, həm musiqisi özündə olan şey formasıdır. Ərəbdən keçib, sonra varsa, onlar da təşkilləşdir, bizə də gəlmiş. Ancaq onun təqdirləri bir təqdisi pozulsa, o əruz olmur. Mən də əruzda götürüb yazmışam, çünki yollarını bilirəm, eləyirəm, bir şey qəzəl yazmışam. Özdə əruz, qəzəldə gərək qüdrətini sınayasın, Füzulidə var. Bəli. Qəzəldə qüdrət sınayasın. Şairin qüdrəti, onun böyüklüyü, necə deyərlər, həqiqətində şair olması onun qəzəlində bilinir. Bəli, elədir mi, Telman? Qəzəldə qüdrətini bilinir. Və anlayışlı dildə olması. Bəli. Telman dedə, sizdən bir qəzəl alaq. Məndən? Bəli. Ələvə vaydın, ustadın. Üstadımızın bu günündə bir qəzəl deyərəm, onun ruhunu xatirəsində deyərəm. Bəli. Yəni ondan öyrənirik, vahiddən öyrənirik qəzəli, vahid bu günümüzün şairidir, sabahımızın şairidir, gələcəyimizin, ana dilimizin şairidir. Mən həmişə bu nöqtəni deyirəm ki, bəli, ana dilimizin şairidir, odur Səma Turğundur. Yenə düşdü yarımın meyli gülüstanımıza, gözümün yaşı ilə şehli gülüstanımıza. Ağ donunda elə bil bir təzə ağ gül də düşüb, al yaşıl abı sarı göylü gülüstanımıza. Soluxub gül çiçəyi rəngim ilə həmta idi, yar təravət gətirib xeyli gülüstanımıza. Telmana, meyl eləmə çöllərə məcnun sayağı, şükür ola kim buyurub Leyli gülüstanımıza. Belə bir gəzər. Təşəkkür edirik, Telman müəllim, çox sağ olun. Sağ olun. Və təbii ki, Vahiddən söhbət açdı, Vahiddən danışdıq. Eyni zamanda Əliyə Vahid bədahətən söz demək qabiliyyəti də olub. Və hətta bildiyimizə görə zəmin, o heç zaman qələmi özü almayıbdır. O sadəcə bədahətən söylüyüb və digər ətrafındakılar yazıbdır onu, söylədiyi qəzəlləri. Əlbəttə, hətta Əliyə Vahidin meyxanası da var. Öz səsi ilə var günümüzdə qorunub saxlanılmaqdadır və təbii ki, ancaq qəzələ daha çox üstünlüyü verib Əliyə Vahid. Ancaq nə gözəl olub, bədahətən anında cavab vermək də hər meyxanaçıya nəsib olmur. Bəli, hazır. Və hər qəzəlxana nəsib olmur. Ancaq Vahiddə bu toplum olub. Telman müəllim. Zamiqə oğlum, Vahiddə, Mişail Müşriqdə bu bədihələr deyilər, bədahətlik çox güclü olur. Yerində və həm bədahət deyəndə, indi meyxana deyirlər, qabaq qarşı deyirlər, onun mənasına, hikmətdə varmı elə gəllək, yəni mən səni üstələyim bu şəkildə. Vahidin qəzəlində, başqa şiirlərində olduğu kimi meyxanalarında da hikmət var. Tutum var, nəyəsə təlqin edir, nəyəsə öyrədir, elə belə başdan soğudu demir. Onun çox təəssüf edirəm ki, onun meyxanalarını hələ
kitap şeklinde mən rast gelmemişim. Çıxarmayıblar. İnşallah onlar da çıxaracak, eləyəcək. Mesela bir epizod deyim. Vahidi həmişə Budovna, Bakı əhlilərdə Vahidi danışdırarmışlar. Görəmişlər, dinmir, danışmış, sancarmışlar onu. Sancanda qızışarmış. Qızış ayağı qoxarmış o. Gəlib oturub Budovna da çörək yeymiş. Bakı əhli də hamısı söz, muğam, şehir əhlilərdə də. Biri böyürdən vahidə bir meyxana turluyor, biri filan deyir. Bu da düşünün çörəyini yiyir. Durumdan nə danışım deyir bunu. Deyir, gör Əlçəymirlər, əlini silir, deyir ki, indi qalxıb, elə rədif deyir ki, o rədifi tapa bilər. Gərək qafiyəsini tutasan deyərsən. Bəli. Ha, deyir, indi qalxıb öz yerimdən dururam ha. Çoroğlu tə, bığlarımı bururam ha. Tutup sizin ağzınızı cırram, ha, gören deyər, can ay, can ay, can ay, can, gören deyər, can ay, can. Ne kadar şeyle kafaya tapa bilmirlər. Vahid belə ağır oturup bakman gelirdi. O bir dəfə 37-ci illərin o repressiya dövrlərində Orta Asiyadan şairlər, yazıçılar Bakıya gəlirlər də deyir ki, 10 günlükdür, neçə günlükdür şairlər görüş keçirməyə. Ondan Mir Cəfər Bağırov Vahidin xətrini istəyirmiş. Bəli. Özünə çağırıb deyirmiş, içmə. Özünə deyirmiş. Bu yazıq da bilirmiş, bunun ipin üstünə dar sərmək olmaz. Bəli. Bir də gördüyü bir şey oldu, mənə göndərdim Müşriqin dalıca, Ürlərin dalıca, Əhməd Cavan dalıca. Bir gün deyir ki, o məclisə, Bağırov tapışırım, Mərkəzi Komitədən adamlar nümayəndələrdə, o gələn qonaqların oturacaq, axşam yeyib içmə mərasimində. Deyir, şair Vahidi gətirin, gəlsin, o olsun, o bədahətən şehir deyir, kulandı, beymandı. Vahidi də çağırırlar, yığınacaqdır, şehirzad oxuyurlar, danışırlar, yeyib içirlər. Mərkəz komitənin işçisi tez-tez Vahidi bir yerindən belə düzülür ki, bədahətən bir şehirdir də, bədahətən bir şehirdir. Vahid də nə desin, görür ki, ara qarşı məhzəb itib, ağız yəni qulaq eşitmir, nə deyəcək, elə fikirəşir, axırda məcbur deyir ki, tutalım, dövrümüzün Həzrəti Musasın mənəm. Bu basa-basta necə möcüzə icad edir? Gəlmişəm ki, bura mən könlümüzü şahid edir. Könlümüzü şahid edeyim. Qəzalxan filmində var o qədər. Var mı? Bunu səhərisi gün o saatı Bağırova çatdırırlar, Mücəfər Bağırova. Çatdırırlar ki, biz Vahid belə bir şey dedi. Və eyni zamanda baməzə insan olub. Sözünü bilirsən, yumor qatıb deyirmiş yetmək üçün, çox doğrudur. Bağırıq xəbər edirlər ki, Vahid belə bir şey elədir. Bağırıq onu çağırtırır. Deyir ki, çağırın gəlsin bura. Vahid isə deyirlər, Bağırıq çağırır. O da gedər gəlməz yoldur. Bağırıqın yanına gedər. Bəli, getdin gəlməyəcəksin. Ya gedər gələcək, ya da indi. Gedəndə deyir, katibə xatələr də var. Deyir, katibə, si, Bağırıqın katibəsinin yanına gətirib qoyurlar. Katibə deyir, mənə yazıq-yazıq baxdı. Yəni, pis eləyib ki, Bağırıqın izləyəcək, nəsə eləyəcək. Deyir, o saat işimi götürdüm. Sonra məni içəri dəvət elədi. Deyirdi də, falan gəlsin. Sən yolunu azmışsan, sənə də göndərədim yoldaşlarının dalıcı, o gedənlərinin dalıcı, Sibirə falanla, Beymana. Sən belə bir söz işlədirdin, sənin deməyinlə Sovet hökuməti basa basdır. Bu da bu sözü yozurlar bakıcı. Deyir ki, gördüm yox, ayrı yolu yoxdur, hücuma geçdim. Dedim ki, ağa, Mücəvvəd Seyidov, ağa cəddin haqq elədir. Bu məsələ başqa cürdür. O Musa Peyğəmbərin bir çomağı varmış. Hara vurmuş, oradan qızıl çıxırmış, pul çıxırmış. Bu məclisdəkilər də, bizimkilər istəyirlər bu məclisin yeyib içməyini mənim boynuma qoyarlar xərcini. Mən də dedim ki, mən Musa Peyğəmbər deyiləm ki, çomağı yerə vurum, qızıl çıxsın, xərcliyim. Deyir, Bağırov onda biraz güldü və mənə dedi ki, get, bir də belə işlər görmür. Yəni, bu hazır cavab adamdır. Və hətta söylənilir bir dəfə Vahid dəhşətli dərəcədə siqaret çəkirmiş. Söyləyirlər, Vahid bəy, yəni bu qədər siqaret niyə çəkirsiniz? Cavab verir ki, adamın sağlam ölməyə heyfi gəlir. Yəni, hətta belə baməzəliyi də olub Vahidin. Və eyni zamanda bugün həm də Nəriman Həsənzadənin doğum günüdür. Tilman müəllim, sizinlə yaxın dost olub. Bəli. İstərdik bir qədər də Nəriman müəllimdən öz xatirələrinizi danışırsınız. Nəriman müəllimdən keçən yay görüşdüm, o aviasiya, ayrı, bizim ayrı, yoxdur.
Orada aviasiya akademiyası var. Orada sadece işleyir, müəllim işleyir. Profesör adı alır. Profesör adı alıb, zəng elədim, bıraxdırdım, getdim, görüşdüm, xeyli söhbət çad elədik. Nəriman çox zərif şairdir. Çox zərif şairdir. Yəni sözü belə əridib oxucuya verir. Xarakteri də danışır da. Təbiətən çox səmimi bir şairdir, bir insandır. Və xeyirxah adamdır həm də. Onu şəxsən mənə köməkliydi. Yəni kitabım nəşriyyatda düşmüşdü, necə deyim, komaya düşmüşdü. Nəşriyyata çapa gedən anda bunu çıxardı. Bir Əzizə Əhmədov vardı. Çıxardıb, ki yox, bu getməsin, qalsın. Hara getdim, kimə gedim, iynədim. Kömək eləmədilər. Nəriman zəng dedi ki, niye haradasın, niye gəlmirsən? Getdim ya Mətbuat Komitəsində malını işləyirdim. Getdim, o saat tapşırdı, kitabım tərcümə olundu. Mənə uğurlu yol yazıb Nəriman Həsənzadə, mən institutda oxuyanda Sevil Qazıyev haqqında bir poema yazmışdım. O vaxt pambaçı qızımız vardı, məktəb yoldaşım olmuş Sevil Qazıyev. Onun haqqında poema yazmışdım. Ona oxudu, uğurlu yol yazdı, qəzetdə çap elətdirdi. Yəni gözəl şeirlər müəllifdi. Elə dayanırsan, elə baxırsan, elə bil qarşında quru bir daşa. İpək tellərini bir vaxt oxuşayan, elə bil haradasa məni olmamışam. Səni dostlarımla, tanışlarımla mən tanış edərdim nə vaxtsa bir-bir. İndi özgələri yad ehtiramla deyirlər tanış oldum, nə qərbə. Yanına gələrdim, bu yadındadır. Gedərdik yolumuz, arzumuz şərik. Qolum qollarının laf yanındadır, toxunsa bizi indi üzr istəyər. Hayatda oldumsa səhər, yaxşı. Aradın sən məni, gördün sən məni. İndi gözlərin qabağındayım, ayanda durum ki, görəsən mi, nə qədər təbiidir, nə qədər gözəldir, həyatıdır. Yəni, burada bir gözəli, bir məhəbbəti, eşqi canlandırmamaq mümkün deyil Telemanda, elədirmi? Bəli. Yəni, sanki bu şehir kənardan səslənirsən, dinləyirsən, bir gözəllə qarşı-qarşıya dayanmışsan, öz sevgini, öz məhəbbətini car eləmək istəyirsən. Nə baş verir? Bu şair qəlbi təlatümlü bir küləyə bənzər, bir vulkana bənzəyir, nə bilim, zəlzələyə bənzəyir. Bəli, şair olmaq hər kəsə nəsib olmur. Çünki daxilində bir sevgi olmalıdır ki, yazdığı bu ifadə elə bilsin o sözləri. Maya xanım, sizin o sualınıza bir cavab verin. Telemon müəllim, çox üzr istəyir. Sonuncu qısa fasilənin zamanıdır. Keçi dalaq, daha qısa fasilə olmayacaq. Və yenə bərabərik. Mən də siqar çəkə bilərəm.
Bəli, qısa fasilə bitdi. Yenidən bərabərliyimiz davam edir və təbii ki, qonağımız şair Telman Hüseyindir, bizim Telman dədəmiz. Və təbii ki, həm Əli Ağa Vahiddən söhbət açdıq, bir qədər danışdıq və indi isə Nərman Həsənzadədən söhbət açırıq və Telman müəllimin də yaxın dostudur. Telman dədə, hansı xatirələriniz olub Nərman müəllim? Nərman Həsənzadə ilə. Bəli. Nərman Həsənzadə ilə mən... Yenə deyirəm, oyun stillərinə qayıdıram. Tələbə vaxtı bizi təcrübə aparırdılar. Orada görüş təşkilədim, gəldim Yaşat Fırına, Nərman Həsənzadəni demişdim özünə. Götürdü, getdi ora. Tələbə yoldaşlarım, qızlar, Nərmanın şeirlərini əzbərləmişdilər. Kompozisiya düzəltmişdilər, məktəb şagirdləri, orta məktəb şagirdləri. 72 nömrəli gərək ki, məktəb idi. Hə, oradan Maral Ceylə danışdı, çıxandan sonra. Gəldi, oturdu, çaydan içdi. Bu adam deyir ki, Qazaqdan gəldim, Koyludan olub da, bu Qıstavan deyir, Qazaqda gəldim, bir ana, bir bala olublar. Deyir, gəldim, sonra onu kitabda yazdım, Nabat xalanın çörəyi, bilməm, rast gəlibsiz yoxsa yox. Deyir ki, gəldim, bacım vardı, ata bir ana, bacım vardı, danışın mı axını? Bəli. Gəldim, bir onlarda... Qaldım, instituta girdim, qaldım onlardan. Orada deyir ki, bacımın yoldaşının da bir bacısı qızıdır. Haradansa gəlib, bunlarda qalır, bu da oxuyur orada. Deyir, utanacaq kənd uşağıya, mənə illər hərəkətlərim gülməli gəlir. Onlara, filana, beymana. Sonra deyir, ayıldım, düzəldim, oxudum, tələbələrlə, filana, beymana. İndi deyir, bizə bacım bir otaq ayırıb, qız orada oturur, mən də burada otururam. Öyrəmcə, dərsimizi oxuyuruq. Sonra birbirimizə deyir, balaca məktublar yazıb ötürməyə başladı. Gizli-gizli. Axırda gəldi, deyir, bu məhəbbətə çıxdı. Sevgiyə çıxdı, deyir. Bundan deyir, bacım şübhələndi. Ki, böyük daş doxum var orada, güçlə qalarıq ilgəri, məktublaşırıb. Deyir, gəldi, üstuları yığışdırdı. Dedi, yox, siz Tarakan bilirsiniz də, Tarakan da. Tarakan isti yerə yığışır. Siz stolda çox oturursunuz, deyir, stoldan durmuruq, deməkdir. İstili istiyorlar kızı, Tarakan əmələ gəlir. O da Tarakan basıb, yəcəni stolları deyir, əlimizdən aldı. Dedi, sən ged, o kişi otur, o da giysin, o da o divanda orada olsun. Bu məktubların arası kəsilsin. Məktubların arası kəsilsin. Və onu da deyək ki, ümumiyyətlə, Nərman Həsənzadə tam bir sevgi şairi idi. Sevgi. Telman müəllim qeyd etdi Nərman Həsənzadənin ayaqqabılar. Bəli. Çox maraqlıdır. Əvvəli siz gətirəcəksiniz, sonunu mən bitirərəm. Telman deyir. Əmin şeiri? Bəli. Deyir ki, qapımızın ağzında əvvəl ancaq iki idi. Bəli. Onlar da mənimki idi. Dörd oldu sonra bir gün. Dörd oldu sonra bir gün həmin ayaqqabılar. Üç il keçdi sərasər, gəh axşam, gəh da səhər. Hey, açılıb, örtüldü bizim doğma qapılar. Bir gündə altı oldu həmin ayaqqabılar. İkisi bər bəzəkli, dördü bəzəksiz oldu. Artdı ayaqqabılar. Sonra da səkkiz oldu. Keçdi günlər, həftələr. Yaş üstünə gəlir yaş. Kiçik ayaqqabılar böyür. Böyür yavaş-yavaş. Çox gözəl. Bakırız, ayrı bir şeydən. Bəyək qızım dedi ki, hər adam şair var. Yox qızım, mən ondan heç vaxt razı qalmamışam. Şairlər, daxilən, mən burada iki dənə, bax siz aparıcılı durmuşsunuz. İki dənə şair görür, amma yazmayan şair görürəm. Yazmırsınız, güçlü yıxırsınız. O başqa şairlərin boyundakı, onlar yazın, biz də oxuyaq. Ən yaxşı oxucu olmaq, həmişə təcrübədən çıxıb ki, ən yaxşı şair, yazışı olmağa bərabərdir. Sənsör olmağa bərabərdir. Vay o gündən ki, elə həm söhbətin ola ki, sən deyəsən, o heç nə anlamıyor. Başa düşmür. Və Telman dədənin ən çox sevdiyim bir şeiri var ki, Xoxan apardı. Təbii, Telman dədə, bax, rejissorlarımız da bildirir. Ümumiyyətlə, bu Aran komandası, bizim dostlarımız hər bir izliklə hal-hazırda və söyləyək, canlı-canlı mütləq Telman dədə buradadırsa Xoxan şeirini söyləyəcək. Xoxan apardı. Mütləq. O şeiri deyəcəm, amma məsələ bir şeydir də. Bu şehir mənə həm xeyir gətirib, həm biraz da ziyan gətirib. Necə ziyan gətirib?
Mənim şiirlərim, onun da yaxşı şiirlərim var. Bu neyinibsə bu Xoxan, görürüm Xoxan özünə nəsə var. Onlar üstəlib, onlar qoyub Xoxan kesib qabaq. Keçib qabaq ki, mən burada duracağım. Vaxtımız nə qədər var? Çox az vaxtımız var. Telefondan Xoxan şiirini sizinə alaq. Zəhmət olmasın. Uşağı Xoxanla qorxutma, bala. Pozlar iştahı, qaçar yuxusu. Qalar ürəyində, qalar canında, qalar xəyalında Xoxan qorxusu. Bir vədə beləcə məni qorxudub səsimi beşikdə batırıbdılar. Ağlasam Xoxanla hədəliyiblər, Xoxanla qorxusu yatırıbdılar. 41-dən oyana dadlı çağlarım, bu yanda talihim tufan qopardı. Günbəgün azaldı oyuncaqlarım, istədim, dedilər Xoxan apardı. Məni o bucaqdan, məni bu kürşdən gözünü bərəldib baxan qorxudub. Gözüm açılandan, gözüm açandan mənim gözlərimi Xoxan qorxudub. Cırıb paltarımı, ayaqqabımı, sufrədən dadamı Xoxan apardı. Bəlkə müharibə Xoxan deməymiş, bax mənim atamı Xoxan apardı. Döydüm, yar sevdim, yaradım dedim. Xoxanlı günlərim da keçib gedir. Bir səhər eşitdim, toylu bu satdı bu kənddən, o kəndə yar köçüb gedir. Qaçdım səksəkəli qapılarına, görən deyərdi ki, atlı çapardı. Soruşdum qızını, anası güldü, dedi ki, ay bala, Xoxan apardı. Qorxular çoxalır, ömür yuxalır, ilahi dünyada Xoxan nə çoxmuş. Mənim Xoxanlarım artır, çoxalır, Xoxanı törüyüb doğan nə çoxmuş. Evimdən Xoxana nəzir verirlər, yoxsa var yoxumu çalıb çapardı. Maaşda pulumu kəsir verirlər, deyilə qalanı Xoxan apardı. Mənə deyirlər ki, möhkəm ol ki, dostların tənəsi çox gəlir mənə, atmaq istəyirəm, mən bu vərci Xoxanlar usad xox gəlir mənə. Uşağı Xoxanla qorxutma, bala, pozlar iştahı, qaçar yuxusu, qalar ürəyində, qalar canında, qalar xəyalında Xoxan qorxusu. Əhsən, əhsən, Telman müəllim, çox sağ olun, minnətdarlığımızı bildirik. Səhər saatlarında bizimlə bərabər oldunuz. Çox sağ olun. Az da olsa ürəyinizi boşaltdınız. Həm Əli Ağabahiddən söhbət açdınız bizə, həm Nərman Əhsanzadədən söhbət açdınız bizə. Təşəkkürümüzü bildirik sizə. Mən də sizə təşəkkürümü bildirirəm. Buyur Maya. Bəli, çox gözəl şeirləriniz də. Sizin o Xoxan apardı şeirini demək olar ki, bütün kollektivimiz bizdən xahiş etmişdilər. Mən əzbər bilirəm olsun da. Telman dədə bu şeiri bizə səsləndirsin bir daha. Və qonağımızı bir daha diqqətinizə çatdıracağım. Dostlar Azərbaycan Yazıçılar Birliyinin üzvü 5 kitab müəllifi Telman Hüseyin bizimlə bərabər idi, yəni Telman dədə. Hər kəs Telman müəllimə Telman Hüseyin deyə müraciət etmir, məhz Telman dədə deyə müraciət edir, elə biz də dədə deyə müraciət edirik. Telman dədə, sonda sizə bir daha özlərim minnətdarlığımı, təşəkkürümü bildirəm Ayrıbı Aran bu sər informasiya kollektivi adından. Nə yaxşı varsınız, Tanrı sizləri qorusun. Sağ olun, mən də öz minnətdarlığımı bildirəm. Başda sizin bu telestudiyanın rəhbərinə. Öz minnətdarlığımı bildirəm. Sizin kimi belə tutumlu, qəlbi kövrə, qəlbi açıq, vətənpərvər olanları alqış deyirəm. Və sizdən çox olsun. Sağ olun, Telman. Təşəkkür edirik. Bəli, sizə ayrılan efir vaxtı sona yetdi. Yenidən görüşmək dilə ilə hələlik.